Gülzar İbrahimova, Tərlan və Yalan. Sinfimizdə bir oğlan danışardı, hey yalan, yalandan and içərdi, Allah haqqı deyərdi. Köpçü yalancı Tərlan, deyərdi ona aslan, yenə nə uydurursan, hamını aldadırsan? İşinlə məşğul olsan, yalancı deyiləm mən. İnanmırsan, inanma, bu qədər paxıl olma. Karateyə gedirəm, çoxlu fəndlər bilirəm, sağ ayaqla hamını vurub yerə sərirəm. Məşqçimiz deyir, əhsən, əgər sən belə getsən, çempion olacaqsan. Halaldı sənə Tərlan. Hovuzda 100 metrəni dincəlmədən üzürəm. Oynayıram mən şahmat, rəqibi edirəm mat. Şahmatı da bilirsən. Əlbəttə ki, bilirəm. Yenə yalan deyirsən. Mənə inanmırsan sən. O günü şahmat üzrə beynəlxalq yarışdaydım. Bir türkə qalib gəlib, birinci yerə çıxdım. Evdə, çöldə, hər yanda, metroda, avtobusda danışardı hey yalan bizim bu qopçu oğlan. Ana, bugün cəbirdən məsələ elədim mən. Müəllim dedi mənə, afərin Tərlan sənə. Mənim ağıllı balam, demirsən mənə yalan. Qoy atan işdən gəlsin, ona deyə sevilsin. Hamı deyərdi ona, bəsdir sən dedin yalan. Qulaq asmazdı Tərlan, danışardı hey yalan. Bir gün bizim bu Tərlan oyun oynayan zaman tüstüləndi qəfildən, planşet yandı birdən. Tez atdı onu yerə, əli yanmasın deyə. Kömək eləyin aman, qışqırdı bəkdən Tərlan. Pərdə alışdı yandı, süfrə dalovlandı, gördü ki yanır hər yan, telefonu götürüb hamama qaçdı Tərlan. 101-ə zəng elədi, burada yanğın var dedi, tez gəlin hər yan yanır, döşəmə alovlanır, nə olar kömək edin, tez gəlin xilas edin. Tərlan tez-tez zəng edər, 101-i aldadardı, burada yanğın var deyər, tez dəstəyi asardı. Növbətçi yalançının hiləsini bilərdi, uşaqdır yəqin bir gün ağıllanar deyərdi. Bu dəfə o istəndi, daha bəsdir də, dedi. Ayıbdır sənə oğlan, yetərsən dedin yalan. Kimdir sənə inanan? Hardadır sənin atan? Tez çağır gəlsin anan. Deyib dəstəyi astı, zəng vurdu 102-yə, polisi başa salıb, ünvanı dəqiq yazıb, yolladı Tərlan gilə. Bu zaman yazıq Tərlan qışqırırdı, ay aman, hardasız ata, ana, ağlayardı hamamda. Yandı evimiz yandı, hər tərəf alovlandı, telefonda işləmir, köməyə heç kim gəlmir. Polislər tez gəldilər, evi yanan görəndə tez qonşudan su çəkib yanğını söndürdülər. Xilas edib Tərlana tibbi yardım etdilər. O gündən daha Tərlan heç vaxt demədi yalan, öymədi öz-özünü, dedi sözün düzünü. Belə yerdə deyiblər, axsaqqallar, müdriklər, yalançının evi yandı, heç kim ona inanmadı.